Sultan 2-ci Abdulhamid xanın nəvəsi Şahzadə Abdulhamid Kayhan Osmanoğlu Ermənistan tərəfindən işğal edilmiş Qarabağ və Azərbaycan-Ermənistan sərhədindəki hadisələrlə bağlı açıqlama verib. Kanal 8 Türk Mətbuatına istinadən Şahzadə Abdulhamid Kayhan Osmanoğlu'nun açıqlamasını təqdim edir. Uzun illərdir işğal altında saxlanılan Qarabağ müsəlman türk torpağıdır. Millət olaraq beynəlxalq hüquqa zidd olan bu işğalı qəbul etmədik, etməyəcəyik. Son günlər Ermən stan qardaş Azərbaycanın Tovuz rayonunda terror həyata keçirir. Qardaşlarımız şəhid oldular. Ermənistanı tarixdən dərs alması üçün səsliyirəm. Osmanlının nəvələri olaraq keçmişdə ermənilər bizdən necə münasibət görüb isə, etiklərinə qarşı bu gün və sabahda eyni münasibəti göstərəcəyik. Biz geriyə dönsək, siz dəliyə dönərsiniz. Abdurhamid Qayhan Osmanoğlu daha sonra deyib ki, Azərbaycanlı qardaşlarına Osmanlı sözü verir. Hər zaman, hər saat Azərbaycanın yanında olacaqlar.